Sumqayıt Bakı marşrutu ilə hərəkətdə olan sürət qatarı bir qadını vurub, yaralı Sumqayıtda xəstəxanalardan birinə yerləşdirilib. Sözü gedən xətt üzrə qatarların fəaliyyəti qısa zamanda bərpa edilib. Hadisə səhər saat 8-10 dəqiqə qalmış Sumqayıt Xırdalan Bakı dəmir yolu xəttinin Sumqayıt mənzilində baş verib. 54 yaşlı qadın dəmir yolu xəttinin müəyyən olunmamış yerdən qəfil keçməyə çalışıb. Bu zaman maşinist təcili tornuzlama etsə də, məsafə az olduğundan toqquşma qaçılmaz olub. Əraziyə təcili yardım çağırılıb, yaralı Sumqayıt Tibb Mərkəzinin təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Vəziyyətinin ağır olduğu deyilir. Xəstəyə gətirənlərin deməsinə görə qatar vurması nəticəsində travma almışdır. Xəstə qəbul şöbəsində klinik rentgenoloji müayinə olunduqdan sonra qapalı kəllə beyin travması, baş beyin silkələnməsi, döş qəfəsi və qarnın küt travması, sağ tərəfli 3, 4, 5, 6, 7, 8, 9-cu qabırğaların qapalı yerdə yaşayan sınığı, sifətin sağ yarısının sıyrılmış yarası diaqnozu qoyulmuşdur. Xəstə hal-hazırda travmatoloji şöbəsində müalicəsi davam olunur. Faktla bağlı araşdırma aparılır. Azərbaycan dəmir yolları bir daha piyadaları kritik təhlükəli zona hesab olunan dəmir yolu xətlərini yalnız müəyyən olunmuş yer və keçidlərdən keçməyə, yol hərəkəti qaydalarına ciddi əməl etməyə, qatarın yoluna çıxmamağa çağırır. Qeyd edək ki, təkcə ötən il qatarın yoluna qəfil çıxan 9 nəfər ölüb, 7 nəfər yaralanıb. Səbinə Həsənova, Şamo İsmayılov, Südabə Sabirqızı, Ayırbə Xəbər.